والصلاه والسلام على رسول الله وما والاه اللهم اشرح لي صدري ويسر لي امري واحلل عقده من لساني يفقهوا قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما Ən birinci, özümü və hər kəsə Allahdan qorxmağı tövsiyə edirəm. Allaha təqvalı olmağı tövsiyə edirəm. Həmçinin bu gözəl məclisi düzənləyənlərin hamısına Allah razı olsun. Allah mallarınıza bərəkət versin. Və Allahdan istəyirəm ki, Allah subhanahu taala bu toplantı, bu məclisi mübarək etsin, bərəkətli etsin. Bugünkü gün fikir versəz, ətraf mühit bizə qarşı olan mövqeyini, bizə qarşı olan münasibətlərini və haqsızlıqlar saysız-hesabsız çoxsaylıdır. Amma istəyirəm onların içindən bəzilərinə və yaxud onlardan birinə toxunmaq. Ümumən biləsiniz ki, həmişə tarixən Allah Subhanahu Taala Peyğəmbər sallallahu aleyhi və səlləmə peyğəmbərlik verən gündən ta bu günə qədər həmişə haqq əhli təqibdə olub. Həmişə haqq əhli təziq altında olub, həmişə zülmə məruz qalıb. Və bu qiyamət gününə qədər də eyni belə olacaq. Qiyamət gününə qədər də eyni belə olacaq. Və xüsusən də qiyamətə yaxınlaşdıqca daha da artacaq. Necə ki, İslamın əvvəllərində var, daha çox idi. Hədisində Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun buyurur, İslam qərib gəlib, qəribdə gedəcək. Yəni, gələndə qəriblik var idi. Qəriblikdə olan insanın halını düşünün. İnsan qəribliyə düşən necə olur? İslam qərib gəlmişdi və gedişi də, yəni qiyamət günü yaxınlaşdıqca qəriblik daha da artır. Və həmişə İblis öz cinlərdən olan ordusu və həmçinin inslərdən, insanlardan olan ordusu ilə haqq əhlinə baskı eləyir. Baxın, Peyğəmbərimizin, ona Allahın salavatı və salamı olsun, onun başına gətirilənlərə və insanlardan gördüyü əziyyətlərə və insan nə qədər daha çox Peyğəmbər sallallahu aleyhi və səlləmə bənzəsə, yəni sünnədən yapışmağında, daha çox imtihanlarla, sınaqlarla rastlaşar. Və xoş o kəslərin halına ki, o imtihanlarda, o sınaqlarda, o təqiblərdə, o əziyyətlərdə sünnədən ayrılmır. Əksinə, biraz daha da sıxı, azı dişlərinə yapışır. Sünnədən yapışan insan, təqva əhli imanı daha da artır. Təzyiqləri gördükcə, İmanı daha da artır. Və bu cür təzyiqlər nəinki kafirlərdən, hətta müsəlmanlardan belə görmək mümkündür. Nəinki kafirlərdən, nəinki kitab əhlindən, müşriklərdən, hətta müsəlmanlardan belə təqiblər və təzyiqlər mümkündür. Yox, çoxdur. Sayısı hesabsızdır. Və baxın, bugünkü gün Quran sünnədən, səhabə fəhmi ilə yapışan insanlara baxın nə qədər adlar qoyulur. Baxın nə qədər insan əziyyətlər verilir. Baxsanız, bəlkə başqa firqələrə bu qədər əziyyət verilmir. Niyə? Çünki digər çox firqələrdə iblis artıq öz məqsədinə nail olub. Haqdan azdırıb. Düzdür, iblis durmur təkcə bidətə salmaqla. Çalışır hətta küfrə şirkə salsın.
Lakin əsas məqsəd olan haqqdan, tövhiddən yayındırdığına görə onlarda məqsəd nə qədərsə hasil olub artıq. Ona görə əsas məqsəd həmişə görərsiniz ki, istər kafirlərdən, istər bidət əhlindən olsun, görərsiniz ki, ən böyük təzyiqləri yalnız sələfilərədir. Yalnız əhlüsünə və cəməyədir. Və bugün toxunmaq istədiyim nöqtə də bunlardan yalnız biridir. Bugün bizlərə deyilən adlardan biri də və çox yayılan, əslində bu son dövrlərin terminlərindəndir bizlərə bu ad qoyulsun. Normalda başqa firqənin adıdır. Murciə sözünü çox eşidirsiniz, yəqin ki. Murciələrdir. Bəzilər hətta düzgün tələffüz edə bilmirlər, gülməli bəzi kəlmələr də işlədirlər. Cahilliklərlə dolayı. Əslində biz kimik? Murciələr kimdir? Və bizə murciə sözü kim deyir? Və nəyə görə bizə murciə deyir? Hər halda az çox barədə məlumatlısınız. Amma istəyirəm ki, biraz daha geniş şəkildə məlumatlı olmağı. Və inşallah Rəbbimiz nəsib eləyərsə, bundan sonraki yəni, dərslərdə də digər belə deyək ki, yaxılmış adlara, söylənmiş adlara toxunarıq və onları kimlər deyir və nəyə görə deyir və deyənlər kim olduğunu aydınladarıq. Əvvəla biz kimik? Bunu məncə üstünə çox dayanmağa ehtiyac yoxdur. Çünki əqidəmiz tövhid kitablarından bəllidir. Bugün bütün tövhidin də hamısına toxunmağa zaten imkan yoxdur. Lakin qısaca olaraq Quran və sünnəni səhabə fəhmi ilə, səhabə anlayışı ilə anlayanlar, Peyğəmbərimizin ona Allahın salavatı və salamı olsun sünnəsindən səhabə fəhmi ilə yapışanlar, onlar sələfilərdir. Onlar əhl-i sünnə və cəmaədir. Onlar firqatın nəciyədir. Yəni, nicət tapan firqə adı qoyulmuş kəslər onlardır. Və Allahdan istəyirəm ki, Allah subhanət Allah bizi bu dünyada haqqa müvəffəq eləsin və qiyamət gündə Peyğəmbər sallallahu aleyhi və səlləmlə bərabər həşr eləsin. Tövhidin bütün bablarında, bütün fəsillərində Quran və sünnə səhabə anlayışına anlayan kəslər sələflər dedik. Yaxşı, bugünkü gün deyilən adlar nəyə görə deyilir və kimlər deyir? Başlayaq elə murci adına dediyimiz kimi. Əslində, murciələr kimlərdir? Belə sual versə cavab verə bilən var. Murci kimdir? Kimlərə murci deyilir? Əməli imandan sayılır. Əhsən, murciələrin ən əsas sifətlərindən biri əməli imandan görməyənlərdir. Başqa? Ümidi xalq olsun. Ümidi qorxudan çox tutmaq. Başqa? Bunlar hamısı iman mövzusunun üstə duran sifətlərdir. Əslində, kökü ilk öncə qardaşın dediyi nöqtəyə gəlir. Deməli, əməli imandan görməyənlər murciələrdir. Murciə sözünün kökü raciə kəlməsindən götürülüb və onlar həmişə Allahın rəhmətinə ümid bağlayan kəslərdir. Əsas etiqadının kökləri qeyd olunduğu kimi əməl imandan deyil. Yəni, daha düzgün başa düşmək üçün iman bir şeydir. Nədir? Anlayış, başa düşmək, tanıma. Murciələrin qolları çoxdur. Biz məşhur olanını deyirik ki, onlar deyirlər ki, iman qəlblə etiqad və dillə təsdiqdir. Bu, murciə fuqəhlərin və onların deyək ki, ən yüngül variantının belə deyək, sözüdür. Ən yumşaq halda dedikləri budur. Qəlblə etiqad, dillə təsdiq, əməl imandan deyil. İman bir şeydə artmır, azalmır. Nə deməkdir? Başa çürük bu sözü yoxsa yox. Yəni, bu sözün mənası ki, biz Allah iman Allahı tanımaqdır. Və əgər bir insan Allahı tanıyırsa, qəbul edir ki, Allah subhanət hala varlığı var, etiqad deyir ki, Allah hala mövcuddur, Allah hala Rəbb olaq tanımaq yetər ki, artıq sən iman sahibi, sən kamil iman sahibi. Əgər əməllər imandan olmadıqca, bir tanıma imandırsa, Allahı tanıma imandırsa,
sən də Allah Tealanı tanıyırsan, Əbubəkrdən də Allah Tealanı tanıyırdı. Hətta onların öz çəkdiyi misalla Cibril əleyhissalam da Allah Tealanı tanıyır, sən də tanıyırsan. Artıq arada tanımada fərq yoxdur. O da qəbul edir, sən də qəbul edirsən. Əməl imandan olmadıqca, onların dediyinə görə, yalnız tanıma, Allaha iman gətirmək, imanı təşkil etdikcə, Allaha iman gətirən hər kəs, Allahı tanıyan hər kəs həmin imanın sahibidir. Təbii ki, insanlar nə ilə fərqlənir? Əməllərin çoxlu azlığı ilə. Əhlüsünnənin etiqadına görə bu mövzuda imanın tərifi nədir? Qəlblə etiqad, dillə təsdiq, cəvarih, yəni bədən üzvləri ilə də əməl etməkdir. İman salih əməllərlə artır, asiliklərlə azalır. Əgər biz əməli imandan görməsək, yəni onların dediyi kimi desək, əgər iman artmırsa, azalmırsa, yəni nə salih əməllər artmağına, nə də asiliklər azalmağına təsir göstərmirsə, yəni əməl ümumiyyətlə imana aidiyyatı yoxdursa, onda iman nə olur? Bir etalon, bir tanıma və yaxud da tanımaq və dillə də nitq etmək. Bundan kifayətlənir. Əbubəkr ilə, radiyallahu anhu, siravi bir müsəlman arası fərq nədə olduğunda? O da tanıyır və dillə deyirdi şəhadət kəlməsini, başqa birisi də tanıyır və dillə deyir. Fərq nədə oldu ki? Əgər tanımaqdırsa. Deməli, artıq onda onların dediyinə əsasən, adi bir insanla Cibril əleyhissalamın imanı eyniləşir və yaxud da Əbubəkrin imanı eyniləşmiş olur. Təbii ki, murciələrin qolları var, kəramilər var ki, onlara görə yalnız dinlə təsdiq kifayətdir. Hətta qəlblə etiqad olmasa belə, yalnız dinlə şəhadət kəlməsini gətirmək, hətta əməl olmasa belə kifayətdir. Kamil iman olmaq üçün. Kəramilərin sözünə görə hətta münafiqlər iman sahibi olmuş olur. Və yaxud da kamil iman sahibi olmuş olur. Qəlbdən nə olmağının məsələ aidiyyatı yoxdur. Dillə təsdiq yetərlidir. Cəhmilərə görə isə qəlblə etiqad yetərlidir. Hətta dillə təsdiq olmasa belə. Yalnız qəlblə etiqad, yəni tanıma yetərlidir artıq. Murciələrin ortaya çıxmağının səbəblərindən biri əslində, yəni ortaya çıxma zamanı və səbəbi Əli radiyallahu anhın, Osman Əli radiyallahu anhın qətlindən sonra ki, xavaricilər vüsət almışlar, çoxalmışlar və şiddət göstərirdilər. Və böyük günah sahibini təkfir edirdilər, əbədi cəhənnəm əhlindən görürdülər. Sanki onun qarşılığı olaraq ortaya çıxdı. Daha yumşaq bir variant. Amma təbii ki, ən doğru olan, düzgün olan bir yumşaqlıq var ortada. Peyğəmbərin sünnəsi ortadadır. İki batil firqənin ortasında olan haqq yol var. Amma daha yumşaq yol seçdilər ki, yəni o şiddətə qarşı. Və kəlam əhlindən sayılır, yəni fəlsəfi firqələrdən sayılır eyni vaxtda. Onların yanlışları təkcə iman mövzusunda deyil, eyni ad və sifətlər mövzusunda və digər mövzularda yanlışlıqları var. Lakin məşhur olan budur. Məşhur olan budur. Yaxşı, bugünkü gün bizlərə nəyə görə murciə deyilir? Hansı sifətimizlə, hansı oxşarlığımızla biz murciə olduq və deyənlər kimlərdir? Təbii ki, deyən tərəf bəllidir. Adətən, təkfirdə hədlərini aşanlar, xavaricilər və yaxud olan quyruqları, necə ki, Şeyx Albani rəhməhullah buyurur ki, bugünkü təkfircilər o vaxtki xavaricilərin quyruqları, yəni onların davamçılarıdır. Demək səbəbləri nədir? Yəni, təbii ki, bir tərəfdən cahillikləridir, elmsizlikləridir. Doğrudan haqq olan elm olsaydı, bilərdilər ki, hansı sözü kimə deyirlər. Yəni, doğrudan biz o sözü haqq edirik, yoxsa yox. Və demək səbəblərində ən əsası namaz məsələsidir. Namazın səhlənkarlıqdan tərki İslamdan çıxarır, yoxsa çıxartmır.
məsələsinə gəlincə. Bu məsələ namazın tərkinin, səhlənkarın tərkinin İslamdan çıxarıb-çıxarmama məsələsi əhl-i sünnə və cəmə arasında, alimlər arasında bir fikir ixtilaf var, mövcuddur, bilirsiniz bunu. Əhl-i sünnə alimlərlə səhlənkarın tərki küfr görənlər də olub, küfr görməyənlər də olub. Və lakin heç vaxtı bu əhl-i sünnə alimləri və yaxud da əhl-i sünnə cəmaatı arasında ixtilaf, yəni etiqadi ixtilaf sayılmayıb. Heç vaxt bu etiqadi ixtilaf sayılmayıb. Və bir tərəf digər tərəfi təkfirlə və yaxud da xurucla və digər tərəfi bu tərəfi ircəylə və s. sifətlərlə də adlandırmayıb. Əksinə, bir-birini haqq əhli, tövhid əhli, əhl-i sünnə cəmə sələfi sayıblar. Və bir-birini dəstəkli və bir-birini müdafiə ediblər. Və bu barədə biz bundan öncə də misal çəkmişdik. Şeyx İbn Üteymin rəhməhullahın Şeyx Albani rəhməhullah haqqında dediyi kəlməni yəqin yadınıza gəlirsə, biri, yəni İbn Üteymin rəhməhullah namazın cəhalətdən tərkini, səhlənkarlıqdan tərkini küfür görsə belə, küfür görməyən Şeyx Albani rəhməhullah haqqında nə deyir? Deyir ki, kim əgər ona murciə deyirsə, nə murciəlik tanımır, nə də Şeyx Albani tanımır. Baxın, hər ikisi sələf alimidir. Hər ikisi əhlüsünnə alimi. Biri namazın tərkini küfür görür səhlənkarlıqdan. Təbii ki, inatkarlıqdan tərkindən söhbət getmir. İnatkarlıqdan tərkinin küfür olmandan söhbət getmir. Bu açıq aydın məsələ. Söhbət səhlənkarlıqdan tərkindən gedir. Biri səhlənkarlıqdan tərkini küfür görür, digəri küfür görmür, lakin biri o birini necə müdafiə edir? Təbii ki, haqq əhli, tövhid əhli, elm əhli, onlar üçün bu məsələ başa düşülməsi çox asan, çox rahat məsələdir. Lakin bugün bu cahillərin dediyi bu sözün səbəbi nədir? Əgər dedik ki, murciələr deyirlər ki, əməl imandan deyil. Bunlar fikirləşir ki, əgər sən deyirsən ki, namazın tərki küfür deyilsə səhlənkarlıqdan, sən deməli namazı imandan görmürsənmiş. Bu təbii ki, birinci iftiradır. İkinci, əgər namazı imandan görmürsənsə, deməli sən bütün əməlləri imandan görmürsənmiş. Çünki namazın tərkini küfür demədikcə, sən namazı səhlənkar tərk edən insanı müsəlman gözündən baxa bilirsənsə, sən deməli o insanı kafir görməməklə həmin əməli imandan görmədin. Bu mənaya gətirirlər birinci. Təbii ki, bu birinci iftiradır. Və sonra davamı nə? Deməli, sən bütün əməlləri imandan görmürsənmiş mənasına gətirir. Və bütün əməlləri görmədiyin təqdirdə murciələrdən üstə düşürsənmiş. Yaxşı, hətta namazın tərkini küfür görməsək, səhlənkarlıqdan tərkinə söhbət gedir. Bəyəm namazı imandan görmürük, ümumiyyətlə, əməlləri imandan görmürük və yaxud da bütün əməllər yalnız namazdan ibarətdir. Zatən namazı da imandan görürük. Heç kəs namazı tərk edəndə başını tumarlamır ki, sən düz eləmirsən, nə yaxşı oğlansan. Amma hətta küfür görməyən insan necə ona iftira atıla bilər ki, sən namazı imandan görmürsən? Və yaxud da necə deyilə bilər ki, sən bütün əməlləri imandan görmürsən? Murciəliyin. Yəni, bir insan deməklə ki, iman, qəlblə etiqad, dillə təsdiq, əzalarla əməl etməkdir, artıq murciə dairəsindən çıxdı. Bitdi, bu insanın murciə olması mümkün deyil. Və sonra üstə gəl, itayətlə artır, asiliklə azalır deyən insan, bu insan murciəlikdən çıxdı artıq. Doğrudan da kimsə əgər yəni sələflərə murciə ittihamı atırsa, onun doğrudan murciəliyi nə olduğunu bilmir. Yəni bu yazıqlar bilmirlər ki, murciə olmaq üçün bir insan gərək əməli imandan görməsin ümumiyyətlə. Ümumən əməl baxımından namazın əda edilməyi əcirdir və tərk olunmağı, əgər söhbət fərz namazdan gelirsə, nədir? Asilikdir, düzdür. Eyni kimi zəkat, eyni kimi oruc, eyni kimi həcc olsun və s.
Hər bir vacib əməlin tərki əcir, savab, əməli əcir, savab, tərki isə nədir? Asilikdir. Əgər bir insan deyək ki, digər hər hansı bir əməli etmirəm, etmək istəmirəm. Hər hansı bir nafilə ibadətlərdən birini. Hətta bir insan vacibatın hər hansı biri tərk edir. Məsələn, valideynə xidmət vacibdir. Valideynə xidmət tərk edib. İnsanın hökmü nədir? Murciyədə düşdü. Necə hökm kəsmək olar ki, ona bu cür? Valideynə xidmət əməldir yoxsa yox? Əmr olunub yoxsa yox? Tərk edən hökmü nə olur? Asi? Əks tərəfdə xəvariclər var. Əks tərəfdə xəvariclər var. Tərki nə görürlər? Asilər küfür görürlər. İslamdan çıxaran görürlər. Asiliklər, onlarda da əslində iman artmır, azalmır. Həqiqətdə onlarda iman artmır, azalmır. Sadəcə murciələrin tam əks qütbündədirlər. İnsan əməli tərk etməklə, yəni asiliklə artıq küfrə düşmüş olur. İman bir şeydir, ya var, ya da yoxdur. Aydındır. Amma murciələrdə tam əksinə. Əməl etməsən belə, heç bir əməl etmə. Ümumiyyətlə, əməl imandan görmə. Yalnız qəlblə etiqad et və yaxud da murciə fuqahları görə dillə də təsdiq et. Yetərli ki, sən artıq kamil iman sahibi olasan. Yaxşı, hansı insafnandır ki, bugün sələflərə murciə deyilsin? Hansı insafnandır ki, murciə deyilsin? Hansı ki, murciə etiqadlı insanlara görə, yəni, bir özümüz çox şiddətliyik. Murciə etiqadlı insanlara görə, hətta iblis əslində kamil iman sahibi olmadı, çünki Allah Tanrını tanıyırdı. İblis Allah Tanrını tanıyır yoxsa yox? Tanıyırdı. Hətta Allahın izzətini and içir. Tanımaq kifayət edirsə, iblis tanıyırdı. Yaxşı, hansı insafdır ki, bugün sələflərə murciə adı qoyulsun? Yalnız bu, həmin tip insanların cahilliyindən və sufi kimi kör-körana təqlidindən irada gəlir. Deyənləri cahil və ardınca gedənləri də kör-körana təqlid. Necə ki, digər firqələrdə olduğu kimi. Və bu günlərin əksəriyyəti o murciə deyəndə və o kəlməni yayanda və bu kəlmə onlar arasında daha çox məşhurdur və onların təması olanlar varsa bunu çox eşidirlər. Rahat-rahat bilmirlər ki, iftira atırlar. Bilmirlər ki, hər dəfə ağızlarından çıxan kəlmə ilə özlərini günahla yükləyirlər. Zaten digər günahları var etiqadlarında olan bərbadlıqlarla. Amma hər dəfə dillərindən bu kəlməni çıxartmaqla və buna bənzər kəlmələr çıxartmaqla biraz daha çox yüklənirlər. Haradan ortaya çıxdı? Kör-körana təqlid. Kəlmənin mənasına varmadan. Və müqayisə elə bir şey müqayisəsidir ki, bir-birinə yaxın gəlməyən. Sanki odu suyun içində qoymuşsan ki, burada alovlanmalısan. Yəni, müqayisə mümkün deyil. İmanın artıb azalmasını etiqad edən bir insana murciə adını yaxmaq mümkün deyil, yapışdırmaq mümkün deyil. Və bundan başqa da murciələrin sifətləri var ki, məşhur olan, yəni, bu sifətlərdə də, yəni ümumiyyətlə heç bir sifətdə onlar yəni əhlisin öləcəmə ilə üst-üstə düşmürlər. Yəni onların ortaq nöqtələri yoxdur. Ona görə də bu söylənmiş ad, yəni haqdan nə yaxından, nə uzaqdan da əlaqəsi yoxdur. Bu mövzuda bu qədər. Subhanəkallahu və hamdih. Əşhədu əllə ilə təsəftubləyik.